Bu günə bir mənalı demək mümkün deyil. Hər şey Xersondakı uğurlu əməliyyatlardan sonra baş verəcək. İnşallah yaşayarıq, görərik. Yəni bütövlükdə müharibənin xarakteri strateji mənada Ukraynanın xeyrinədir. Rusiya prezidenti Vladimir Putin xalqa müraciəti zamanı qismən səfərbərlik elan edib və bu da vətəndaşların narazılığına səbəb olub. Bir çox vətəndaş küçələrdə etiraz aksiyaları keçirməyinə baxmayaraq, bir çoxları ölkəni artıq tərk etməyə başlayıb. Hətta Moskvadan digər ölkələrə bilet qiymətlərində kəskin artış müşahidə olunur. Rusiyadakı son durumla bağlı Ukrayna Zabitlər Birliyi Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədri, hərbi ekspert polkovnik Elxan Nuriyev Kanal 10-a müsahibə verib. O, Putinin son qərarının nələrə səbəb olacağından və Ukrayna-Rusiya müharibəsindən danışıb. Ətraflı müsahibəni izləyək. Deməli, müharibənin xarakteri dəyişdiyin hamı bilir. Təbii ki, Ukrayna tərəf aktiv hərbi əməliyyatlar, əks-düzüm əməliyyatları keçirir. Və gələn məlumatlar bundan xəbər verir ki, Rusiya da, o cümlədən Kremldə, Putin'in hakimiyyəti Təhlükəsizlik Şurasına ötürmək deməli bir toplantısı da olub. Buna görə də döndəri Putin, əgər siz də hiss elədinizsə, baxdınızsa, bir təlaş da hiss olunurdu onun o bəyanatındakı 300 min nəfərlik yeni səfərbərlik. Rusiyanın ehtiyat qüvvələri 20 milyon nəfərdir. Yəni səfərbərlik rezervi ehtiyatı 20 milyon nəfərdir. Rusiyanın büyünləri 7-ci ay tamam olur bu günlərdə və 8-ci aya keçirik. Bütün elit hərbi hissələri məhv edilib. Yeni 300 min Rusiya, yəni yığılmış, səfərbər olunmuş əskərlərin müharibənin xarakterini dəyişməyə gücü çatan bir şey deyil. Çünki büyünlər Ukrayna Silahlı Qüvvələri 1 milyon yaxşı hazırlıq görmüş, yaxşı təlim görmüş, deməli, şəxsiyyətdən ibarətdir, o cümlədən də yaxşı, son dərəcə hazırlıqlı silahlarla təmin edilib. Putinin dünənki bəyanatı nə qədər paradoksal səslənsə də Avropanı Ukraynaya silah verməyə daha da həvəsləndirib. Yəni, gün ərzində gələn xəbərlər, gələn bəyanatlar da bundan ibarətdir ki, həm Amerika Birləşmiş Ştatları, NATO ölkələri, o cümlədən Böyük Britaniya, Kanada, Almaniya Federativ Respublikası və digər dövlətlər, həm də Polşa dövlətinin prezidenti Duda da yəni bayaqları bəyanat verdi ki, səylərin 1-2, 1-5 artıracaqlar. Təbii ki, güya iradəli və prinsipal olaraq bu müharibəni Rusiyanın xeyrinə də qətiyyətli olmaq istəyini bildirir və bir mənalı belədir. Amma siz inandıram ki, artıq gecdir bu mənada. Yəni, fevral ayının son günləri, martın ilk günləri hələ nəsə etmək olardı. May ayından sonra, yəni ki, ilk silahlar, yəni o texnoloji, elektronika ilə təchiz olunmuş, müasir silahlar Ukraynaya gəldikdən sonra, bugünkü fədakarlıq, həmişəki daha doğrusu fədakarlıq və Avropanın, NATO-nun təlim bazalarında hazırlıqlar keçmiş Ukrayna zabit heyətinin, serjant heyətinin, Ukrayna silahlı qüvvələrində artıq yerlərdə komandanlığı ələ götürmələri təbii ki, Rusiyanın şansların sıfıra indirib. İki müharibə gedir axı. Bir müharibə Rusiya ictimaiyyəti üçün Rusiya televiziyasında gedir. Bəli. Bir müharibə informasiya müharibəsi və bizim hər gün gördüyümüz atəş altında olduğumuz Ukraynada gedir. Bəli. Bu müharibə, yəni Putinin dünənki müharibəsi Rusiya ictimaiyyətinə hesablanmış müharibədir və dünya ictimaiyyətinin şantaj xarakterli müharibədir. Amma Ukraynada bu məsələ heç kəsə nə təşvişə salınmır, nə narahat eləmir. Əvvəla biz onun dediklərinə inanmırıq. Lap inansaq da tutaq ki, reallıqda yəqin xəbəriniz var. Bugünlər mən sizin tamaşaçılarınızı məsləhət görərdim ki, Moskva online girsinlər gün ərzində tibb müəssisələrindəki o basa-baslara baxsınlar. Həmçinin Rusiya aviabiletləri, Rusiyadan qazan 5000 dollara, 5000 manatadan belə biabırçı bir vəziyyət yaranıb. Belə görsənir, daha doğrusu xarici kəşfiyyat idarələri, o cümlədən Ukraynanın da şəbəkəsi belə məlumat yayırdılar ki, Yuri Kovalçuk, yəni Putinin uşaqlıq dostu, universitet dostu, güya artıq onları razılaşdırmışdı ki, Putin bu günlərdə
səhhətində yaranan problemlə bağlı müəyyən mənada kənara çəkilir. Bütün cavabdehliyi Təhlükəsizlik Şurası boynuna götürür, Rusiyanı təbii ki. Və ondan sonra hansısa bir addımlar atılır. Görünür, çox böyük zəngin sərvətləri olan, həm də böyük cinayətlərə imza atmış Rus füreri hakimiyyətdən getmək fikrində deyil. Yəni, bu ondan xəbər verir. Dediyim ki, həm qərbi şantaj eləmək, nüvə silahı ilə yanılmaq istəyidir. Həmçinin bu referendum məsələsinin ortalığa atılması. Güya ki, referendumlu, referendumsuz. Keçiriblər, tutaq ki, adın qoyublar, DNR, LNR, nə dəyişib ki? Mənim proqnozum budur ki, Allah inşallah yaxın günlərdə, hətta mən deyərdim, yaxın həftələrdə, cənubda çox uğurlu əməliyyatlar baş verəcək, o cümlədən Xerson azad olunacaq. Ondan sonra yəqin Ukrayna silahlı qüvvələri Melitopol istiqamətində, həm şimaldan Zaporojiya tərəfdən Melitopolə, həm də qərbdən Xerson tərəfdən, deməli, Qırım yarımadasının materiklə birləşən əraziləri Ukraynaya qaytarılacaq. Ola bilsin, təbii ki, bunu hərbi komandanlıq baş verəcək, qərar verəcək. Ola bilsin, Lugansk-Donetsk istiqamətində əməliyyatlar davam edəsin. Bu günə bir mənalı demək mümkün deyil. Hər şey Xersondakı uğurlu əməliyyatlardan sonra baş verəcək. İnşallah yaşayarıq, görərik. Yəni, bütövlükdə müharibənin xarakteri strateji mənada Ukraynanın xeyrinədir. Bu günləri Lugansk vilayətində artıq şəhərlərin, ayrı-ayrı yaşayış məntəqələrin qərərgahları yaradılıb. Azad olduqca, yəni insanların oraya qaytarılması deməzdim mən. Yəni, kömək edirlər, bələdçilik edirlər yerli insanlar. Lugansk vilayət istiqamətində liman ətrafında artıq cəbhə perimetri düz xəttə çevrilib, 3 yaşayış məntəqəsində büyünləri Yerə Lugansk vilayətində çox strateji yerlər geri qaytarılıb. Hər şey inşallah yaxşı olacaq.